Ulu Türk'ün ruhunu, hayat tərzini, medeniyetini, fikir hazinesini özünde yaşadan saz, tarixin duyguların ifadesinde əvəzsiz rol oynayıb. Saz, Türk dünyasının en əzəmətli musiqi aletlerindendi. Onu döyüşlerde de səsləndiriblər, toylarda da, ilşənliklerinde de. Saz çox müdrik həm söhbət, həm dərddir. Ona duyğularını etibar etmək, onunla dərdini bölüşmək, baş-başa verib danışmaq olar. Bu zaman saz öz səsi, avazı ilə kədərinə məlhəm olub, sevincinə sevinc qatacaq. Şifahi xalq ədəbiyyatının çox zəngin qolu olan aşıq ədəbiyyatı, məhz sazın, aşıq havalarının üzərində qurulub. Hər havanın və mahnının da öz tarixçəsi var. Saz aşığın yol yoldaşıdır. El-el, oba-oba gəzən aşıqlar sazla qol boyun yaşayıb, ondan heç vaxt ayrılmayıblar. Bu musiqi aləti varlığı ilə folklorumuzda böyük bir yaradıcılıq yolu açıb. Bu ecazkar alətin eşqinə yaranan aşıq poeziyasının nadir inciləri, dastanlar, ifaçılıq məktəbi, saz havaları, aşıq mahnıları, tariximizi, milli mənəvi dəyərlərimizi əsirdən əsirə daşıyıb, zənginləşdirib. Aşıq sənəti bizim folklorumuzun ən geniş və ən çox yayılan növlərindən biridir. Aşıq sənəti bizim folklorumuzda özünün xüsusi bir rolu vardır və xüsusi bir yeri vardır. Əgər biz qədim ədəbiyyatlarımıza, şifahi ədəbiyyatımıza nəzər salsaq, oradakı dastan janrları, ümumiyyətlə şifahi şeir janrları hamısı bizim aşıq sənətimizin özünə məxsusluğudur və aşıq sənətimizin sahəsində geniş yayılmışdır. Folklor nümunələrimizdən olan qeyd etdiyim kimi qəhrəmanlıq dastanları, məhəbbət dastanları var ki, bunlar da bir nümunə olaraq, şifahi ədəbiyyatın bir qolu olaraq sazın saz üzərində öz bəhrəsini tapmışdır və aşıqlar tərəfindən geniş yaranmış və geniş istifadə edilmişdir. Saz sənəti bugünkü dövrümüzə qədər çox şaxəli və çox yollar keçib gəlib, bugünkü öz yerini tapmışdır və demək olar ki, saz da müəyyən dəyişikliklərə uğrayıb, bugünkü zamanımızınki saz aləti olaraq gəlib bizə çatdırılmışdır. Deyirlər, Qoç Koroğlu dəstəsinə üzv qəbul edərkən, əvvəlcə ona saz ifası dinlədər və saz havası qarşısındakı insana təsir etməsə, onu öz sıralarına qəbul etməzdi. Koroğlu yaxşı bilirdi ki, ancaq ruh olan yerdə güc və qələbə olar. Bu mənada saz həm də əsrlər boyu türk igidlərinin ruhunu riqqətə gətirən, onları misilsiz qəhrəmanlıqlara sövq edən bir alət, sirdaş olub. Dastanlarımız bir neçə növə ayrıldı. Burada qəhrəmanlıq dastanları üstünlük təşkil edir. Bunları misal olaraq biz Dədə Qorqud dastanını, Koroğlu dastanını, Şah İsmail dastanını nümunə olaraq göstərə bilərik. Koroğlu dastanı da çox geniş yayılmış, çox şaxəli dastanlarımızdandır. Koroğlu dastanında aşıq yaradıcılığına, aşıq musiqilərinə geniş yer verilir. Dastanda Koroğlu belə qeyd edir ki, mən sözümü sözlə deməyəcəm, mən üç telli sazı basır sinəsinə, bütün sözlərini sazla ifa edir və onun biz Koroğlu dastanını ümumiyyətlə saz sənətində də aşıq yaradıcılığında da geniş keçiririk. Belə ki bizim Döşəmə Koroğlu adlı havamız var. Orada Döşəmə Koroğlu havasında öz dəlilərini, öz ətrafını döyüşə səsləyir və onlara deyək ki, tərif deyir. Bu cür Misri qəhrəmanlıq havamızdır. Misri havasında da Koroğlu dastanının sözlərindən geniş istifadə edirik və Koroğlu dastanı demək olar ki, qəhrəmanlıq dastanlarının ən öndə gedənidir. Azərbaycan şifahi xalq ədəbiyyatının əsas qollarından birini təşkil edən aşıq yaradıcılığı zəngin ədəbi ənənələrə malikdir və aşıq yaradıcılığı zəngin ədəbi ənənələrə malik olmaqla yanaşı həmişə öz qədim köklərinə də sadiq qalmışdır. Və demək olar ki, bu sənət, yəni aşıq yaradıcılığı, aşıq poeziyası özünün görkəmli nümayəndələri ilə həmişə fərqlənmişdilər ki, bu görkəmli nümayəndələr Azərbaycan aşıq ədəbiyyatına, aşıq yaradıcılığına öz qiymətli töhfələrini də verməkdə davam etmişlər. Və biz aşıq yaradıcılığına, Azərbaycan aşıq sənətinə diqqət yetirdikdə müxtəlif sənətkarların müxtəlif zamanlarda rəngarəng yaradıcılıqla məşğul olduqlarını, bu yaradıcılıq yolunda Azərbaycan aşıq sənətini hansı istiqamətdə inkişaf elətdirdiklərinin canlı şahidi oluruq.
babası Ozan, ulusu qopuz olmaqla Azərbaycan xalqının məişətinə çox qədim dövrlərdən daxil olubdu saz. Sazın cazibəsi, aşıq sənəti tarixin bütün dönəmlərində müxtəlif yaş kateqoriyalarından olan insanları öz ətrafına toplayıb. Zaman keçdikcə bu alətin ifaçılıq imkanları, qeyri-adi səsi, zəngin melodiya yaratmaq qüdrəti sənətsevərlərin diqqətini daha çox cəlb edib. Dinləyənləri isə heyran qoyub. Türk musiqisi yarananda saz yaranıb. Saz elə bir alətdir ki, onun Allah tərəfindən göndərildiyinə inanılır. Saz havaları, aşıq musiqisi olduqca zəngin bir xəzinədir. Onu dərindən bilib bəhrələnməklə musiqidə istənilən zirvəyə çatmaq olar. Saz çalıb söz söyləyən aşıqlarımız tarixən el-obada həm əxlaqı, həm istedadı, həm də savadı ilə sayılıb seçilən insanlar olublar. Aşıq sənətinin, aşıq poeziyasının öncə də söylədiyimiz kimi əsas atributu sazdır. Və aşıq poeziyası qədim türk oğuz musiqi aləti olan sazın köməyi ilə demək olar ki, özünü ifadə edir. Və bu qədim türk oğuz alətinin ibtidai forması olan qopuz məlum olduğu kimi, yəni mükəmməl melodik ritmə malik olmadığı üçün onun mükəmməl ümumiyyətlə imkanları çox zəif idi. Ona görə mükəmməl melodik ritmi də yox idi, çox zəif idi və bu baxımdan onun üzərində formalaşan poetik nümunələr də qeyri-mükəmməl idilər. Yəni bu gerçək faktdır. Amma müasir aşıq sazı yəni qopuzdan fərqli olaraq artıq mükəmməl imkanlara malikdir. Onun üzərində onun deməyi müşayiəti ilə ifa olunan melodik melodiyalar üzərində, yəni o ahəng üzərində mükəmməl poetik nümunələr formalaşır. Yəni aşıq şeiri formalaşır. Və indiki dövrümüzdə də sazda ifa olunan həmin melodiyaların öz ölçüləri vardır. Əsasən 8-lik və 11-lik ölçülərdə ifa olunur həmin melodiyalar, aşıq mahnıları, musiqiləri və ona görə aşıq şeirləri də həmin melodik ritmə uyğun olaraq əsasən 3 bənddən az olmamağa diqqət olunur. Amma birdən 3 bənddən çox olarsa, 5, 7, 8, 11-lik bəndlər olarsa aşıq çalışır ki, həmin söz sənətkarı çalışır ki, yəni şeirin əsasən 3 bəndini seçsin, yəni ritmik ahəngə uyğun olaraq, digərlərini isə yəni danışmaq yolu ilə, söyləmək yolu ilə dinləyiciyə çatdırsın. Özlərinin sazları ilə məşhur olmuşlar. Yəni aşıqlar ənənədən irəli gələrək ustalarından aldığı dərsi həmin saz vasitəsilə el şənliklərində, el məclislərində nümayiş etdirirdilər və çox zaman ustalarının adı olurdu sazın üzərində. Çox zaman da zaman keçdikcə artıq mükəmməl aşıq statusunu qazandıqca öz adlarını ora həkk edirdilər və qeyd eləyək ki, aşıqlar el içində təkcə aşıqlıq sənəti ilə deyil, həm də özlərinin aqsaqqal yəni rütbəsi ilə də tanınırdılar. Aşıqlar hər zaman xalqı düz yola istiqamətləndirən, xalqı düz yolda getməyə vadar eləyən demək olar yaxşı mənada el sənətkarları, el aqsaqqalları olmuşdular. Azərbaycanda aşıq sənətindən söhbət açanda Dədə Qorquddan başlayıb gələn Ozan aşıq ədəbiyyatının görkəmli simaları, Dirili Qurbanini, Abbas Tufarqanlını, Xəstə Qasımı,
aşıq alını, aşıq ələsgəri yada salmamaq qəbahət olar. Ələsgər sazı, ələsgər sözü Azərbaycan xalqı üçün bugünədək böyük bir məktəb rolunu oynamaqdadır. Aşıq sənətinə məxsus olan terminlərdən, ifadələrdən biri də sazın aşığın əlindən alınması məqamıdır. Biri var ki, aşıq özü sazını təqdim eləyir öz şəyirdinə. Biz bunu aşıq alı ilə aşıq ələsgər dəyişməsində bariz şəkildə görürük. Aşıq alı öz şəyirdə olan aşıq ələsgərə bilərəkdən öz sazını təqdim eləyir. Yəni, o artıq sənətini tam şəkildə şəyirdinə etibar eləyir. Bəzi mənbələrdə aşıq alının acıq məqsədi ilə yəni ona yenilməsini, qəsdən özünün yenilməsini göstərirlər, amma heç də belə deyil. Aşıq alı öz şəyirdinin o dərəcədə mükəmməl bir sənətə sahib olduğunu sübut eləmək üçün öz sazını artıq ona bağışlayır, hədiyə eləyir və bizim bu dəqiqə hal-hazırda artıq bir şuar şəklində yaddaşımızda qalan aşıqlıq sənətinə aid olan termindir bu da. Bir şəyir ki, ustadına kəm baxa, onun gözlərinə qan damar damar ifadəsinin müəllifi də Aşıq Ələsgər idi ki, məhz həmin anda aşıq alı ona sazı təqdim etdiyi anda aşıq alıya onun cavabı idi. Yəni o ustadına heç vaxt kəm baxmazdı, amma nəticə etibarı olaraq aşıq alı sazını Aşıq Ələsgərə təqdim edir. Ustadların dediyinə görə, saza yaxşı qulluq etməlisən ki, o da sən istədiyini yerinə yetirə bilsin. O sahibindən sözün əsl mənasında isti münasibət istəyir. Doğrudan da, sazı soyuq havaya qoyduqdan sonra çalsan, uzağı bir havadan sonra kökdən düşəcək. Sevindirici haldır ki, bugün Muxtar Respublikamızda sazbəndlik sənətini yaşadan ustalar da var. Onlardan biri də Şahbuz şəhər sakini Natiq Quliyevdir. Saz bizim keçmişimizi bugünə çatdıran, bizim bugünkü gün mədəniyyətimiz, incəsənətimiz, musiqi tariximizdə mühüm yeri olan bir musiqi aliyyətidir. Sazın əcdadı deyək ki, olub qopuz. Qopuz iki simli olub, üç simli olubdur. O da təkmilləşərək bugünkü günümüzə saz vurmasında cavab çatıbdır. Bugünkü dövrümüzdə saz bizim sevə-sevə ifa elədiyimiz, sevilə-sevilə ifa olunan bir musiqi alətidir. Həm bugünkü gündə sazın musiqi məktəblərində tədrisi, el şənlərimizdə ifası, çox geniş yayılmış, çox istifadə olunan bir musiqi aləti olmuşdur. Sazın hazırlanmasında, düzəldilməsində, ərsiyə gəlməsində mən böyük həvəsim olub. Bunların hamısı bu həvəsdən doğub ki, mən bugünkü gün saz hazırlayıram, düzəldirəm. Mən onu da qeyd etməliyəm ki, o aşıqların sözü kimi ustadına kəm baxanın gözlərinə qan damar. Ulu aşığımız, ozanımız, aşıq ələsgərin sözüdür. Mən də bu sənətin öyrənməsində mənə öyrədən ustadlarımı bu efir vasitəsilə minnətdarımı bildirirəm. Ona görə ki, mən bizim Qazaq mahalına getdim, orada mən sazbətlərdən bunu sirrini öyrəndim, ölçülərini öyrəndim. Gəldim hal-hazırda doğma torpağımızda, Naxçıvanımızda bu sənəti inkişaf elətdirirəm. Usta bildirir ki, keyfiyyətli bir sazın ərsəyə gəlməsi üçün ən önəmli şərt xam malın düzgün seçilməsidir. Saz alətini dəmiyə torpaqda bitən ağaclardan kəsilən materialdan hazırlamaq lazımdır. Bəzən elə sazlara rast gəlirsən ki, alət çox ağır olur. Dəmiyə yerində bitən ağacdan hazırlanan sazın çəkisi yüngül, məsamələri sıx, gözəl və təmiz olur. Sazın hazırlanmasına ilk əvvəl alətin beçə adlanan hissəsinin düzəldilməsi ilə başlanılır. Beçə hissə yonulduqdan sonra ölçülür və kəsilir.
Daha sonra çanaq hissəsinin hazırlanması prosesi həyata keçirilir. Musiqi alətinin çanaq hissəsi bütöv 3 hissədən və qabırğa adlanan 9 yan və arxa hissədən ibarətdir. Bu hissələrin hazırlanması üçün ağac lazım olan ölçüdə kəsilir, yonulur və mişarlanır. Daha sonra lazımi naziklikdə hazırlanmış qabırğa hissəsi yuvarlaq şəkil alması üçün isti soba vasitəsilə əyilir. Onu da qeyd etmək lazımdır ki, saz 3 cür olur. Cürə saz, orta saz və böyük saz. Hansı saz arzu olunsa, o ölçüyə uyğun kəsilib hazırlanır. Sazın hazırlanmasına ana qabırğadan başlanılır. Sonradan burada 8 dilim kəsilir və arxası tamamlanır. Sazın çanağı beləcə hazır olur. Sazın hazırlanmasında istifadə olunan material tut ağacından. Tut ağacından quruyanda çox bərk olduğuna görə, ümumiyyətlə bizim alətlərimizdə çox istifadə olunur. Tarımız da tutdan hazırlanır, saz da tutdan hazırlanır. Kamançadır, müəyyən alətlər, ən keyfiyyətli alətlərimiz tut ağacından hazırlanır. Tut ağacının kötü hissəsini kəsib, o qalınlığı götürərək hazırlayırıq. Qurudulduqdan sonra onun ağac pişməlidir. Yəni, müəyyən qədər o qaynadılır ki, onun tərkibində olan yağlar mı, zəhərli maddələr mi, nələrsə çıxsın ki, ağacda o məsamə deyirlər ağacın. Yəni, orada nəfəs alma var, hava işləmə var, sazın içində çox, çünki sazın çanağı çox kip olur, çox bağlı olur. Ora hətta hava keçmir. Orada o qaynadılandan sonra o məsamələr açılır orada. Müəyyən qalınlıqda, müəyyən məsafədə o ağac çəkiləndən sonra o qaynadılır. Onu isti vəziyyətdə qəlibə salınıb, o sazın ki, qabırqaları deyil də çanaq hissəsində, onları qəlibə salınıb, qurudulur. Eyni vəziyyətdə də qurudandan sonra o bir daha o isti odda o pişirilir. Yəni ki, o ağac tamamilə quruyur, artıq bir də o qəlibdən çıxardığında aralanmasın. Musiqi alətində çanaq böyüdükcə səs gürlaşır, kiçildikcə isə incələşir. Daha sonra qol əlavə edilir. Sazın qol hissəsi çanaq hissəyə beçə hissə vasitəsilə birləşir. İş prosesində bir neçə dəfə sazın üzərində ümumi nizamlama işi aparılır. Saz alətinin hazırlanmasının sonrakı mərhələsində çanağın üstü nazik taxta üzlüklə örtülür və qoluna 16-17 pərdə bağlanılır. Bir vaxtlar simlər yüksək keyfiyyətli poladdan hazırlanıb gümüş suyuna salınarmış. Onlar heç zaman paslanmaz və çox az halda qırılarmış. Çanağın üz hissəsi sinə adlanır. Sinə üzərində 3 dəlik yerləşir. Bu dəliklər səsləri gücləndirmək məqsədi daşıyır və rezonator rolunu oynayır. Sazın çanaq hissəsi tut ağacından olur, beçə qol hissəsi qoz ağacından. Qoz ağacının ən yaxşı götürdüyümüz material özək hissəsindəndir. O kötükləri, böyük kötüklər kəsiləndə onun özək hissəsindən istifadə olunuruq ki, onun həm görkəmi gözəl olur, həm də saza yaraşıq verir. Bir də ən başlıcası sazın səslənməsində böyük rolu var. Ağacın o seçmə yerləri, ki, müəyyən yerlərini seçib istifadə edirik. Qol hissəsinin baş tərəfində aşıqlar yönləşir. İndi əgər orta saz düzəldirirsə 7 aşıq olur, ana saz düzəldirirsə 9 aşıq olur. Sazın çanaq hissəsini hazırlayandan sonra o qabırqalar ki, deyirəm, qoydu. Orada sazlarda 9, 10, 11 qabırqadan istifadə olunur ki, yəni onları müəyyən ölçülərdə çəkib. Orta sazlarda 7-9 olur, cürələrdə biraz da az sayda olur. Sazın sinə hissəsi, yəni o çanağın üzündən qoyduğumuz o material, o da tut ağacından olur. Sadəcə onu biz çox yüksək dərəcə istilikdə onu hazırlayırıq. Onda təmiz quruma gedir, az qala yanma dərəcəsinə qədər çatır. Sazın əsas səslənməsi sinəsindən çox asılıdır. Onun
qalınlığından, nazikliyindən, ağacın pişmə, quruma vəziyyətindən çox asılıdır. Səslənməsi, sazın. Ona görə ki, mən deyim ki, hər düzəltdiyimiz sazda o səs vermir ki, hamısı eyni səslənmədə olsun. O ağacın müəyyən hissələri olur, güney hissəsindən kəsirsən, quzey hissəsindən düşür. Bu materiallardan hazırlanan sazlar bu günə qədər çox səslı olub, effektli olubdur. Sonrakı prosesdə düzəldilmiş saz yağlanır. Bu yağdan sinəyə vurmaq olmaz, çünki səsə ziyan verə bilər. Natiq usta bildirir ki, bir neçə ildən sonra bu cür saz qaralır. Bir sazın hazırlanması, ağacın quruması hesablanmasa, bir həftə və ya 10 gün vaxt aparacaq. Sazın qolunun kəllə hissəsinin üzərində 8 və ya 9 ədəd aşıq olur. Hazırlanan musiqi alətini boyundan keçirmək üçün ona xüsusi kəmər salınır və bundan sonra saz tamamilə hazır sayılır. Saz aləti mizrabla ifa olunur. Sazın qol hissəsinə pərdələr bağlanır ki, bu pərdələr ifa zamanı səslənmərin, səslərin dəyişilməsində istifadə olunur. Sazın sinəsinə biz xərək, simlərin keçməsi üçün xərək deyirik onu. O xərək mən çox vaxtı əri ağacından hazırlayıram. Əri ağacından hazırlanan xərək çox səsli olur. Yəni o səs ötürücülüyü, o siniyə səs ötürücülüyü çox effektli olur. Ona görə mən onu çox vaxtlar əksər hallarda mən onu əri ağacından düzəldirəm. Simlərin bərk edilməsində simgərdən istifadə olunur. Simgər bərk bir materialdan olmalıdır ki, o simləri köhləyən vaxtı, simlərin dartını bərkləyən vaxtı orada boşluq yaranmasın. Yəni o simi tam taraz saxlasın. Bunların hamısına diqqət edirəm. Mən nəzərimdə saxlayıram ki, əlimdən çıxan sazların hamısı mükəmməl olsun. Sazı sifariş verirlər valideynlər mənə, aşıqlarımız, saz ifaçılarımız. Onların istəyini nəzərə alaraq sazda müəyyən bəzəklər də vurulur ki, onu sədəf deyilir. Sədəf qol hissəsində sədəf işlənmə, çanaq hissəsinin ətrafına çanaq işlənmə, sinənin qıraqlarına sədəfdən işlənmə işlər görülür. O sazın bəzəyi üçündür. O istənilən sifariş ilə də əgər ifaçı onu tələb edirsə, istəyirsə, o işlərlə də məşğul oluram, o işlərlə də imkan daxilimdə çalışıram ki, alıcının, ifaçının zövqünə uyğun olsun. Sazın zənginliyi, sirri, əsirləri arxada qoyaraq 21-ci əsrə yetişdi. Müstəqil dövlətimizin uğurlu siyasəti nəticəsində dünya miqyasında öz həqiqi qiymətini aldı. Saz məşhur Louvre muzeyində öz ecazkar qüdrətini, gözəlliyini bütün incəliklərinə qədər nümayiş etdirə bildi. 2009-cu ildə Azərbaycan aşıq sənəti UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına salındı. Bu nailiyyət aşıq sənətinin daha da inkişaf etdirilməsinə, yeni nəslin saza, bu qədim alətə daha çox maraq göstərməsinə böyük təkan verdi. Aşıq sənəti olduqca qədim bir sənətdir. Özündə Türk Oğuz mədəniyyətinə məxsus bir çox atributları daşıyır və müasir günümüzdə də həmin atributları araşdırdıqca yəni aktual məsələlər meydana çıxır və aşıqlıq sənətinin əsas simvolu olan saz hər zaman Türk Oğuz mədəniyyəti ilə bağlı olan bir alətdir. Bugün sazbəndlik sənətindən çox saz ifaçılığına maraq böyükdür. Saz ifaçılığı artıq musiqi məktəblərində daha geniş şəkildə tədris olunur, yeniyetmələrə və gənclərə bu alətin sirləri öyrədilir. Bu işdə müəllimlərin də öhdəsinə böyük iş düşür. Öyrətmək üçün bir neçə şərt var. Birincisi, gərək ana dilini gözəl biləsən, savadlı olasan. Ən əsası da millətini sevməlisən. Hansı sahə olursa olsun, layiqli vətəndaş hazırlamalısan.
Bizim musiqi məktəblərində də aşıq sinifləri, saz sinifləri var və bütün uşaqlar demək olar ki, sazə müraciət böyükdür. Hər bir valideyn istəyir ki, bizim bimürlü musiqimizi uşaqlar öyrənsin və gördüyünüz kimi bizim uşaqlarımızın da böyük həvəsi vardır aşıq sənətinə. Bu ulu sənəti yaşayıb, yaşamaq və qorumaq bizdən sonraki nəsillərində borcudur. Ata-babalarımızın əsrlər boyu qoruyub saxladığı, tarixini, mədəniyyətini folklorumuzda əbədləşdirdiyi əvəzsiz musiqi alətidir saz. Bugün də o, hamıyla öz dilində danışır. Azərbaycan milli musiqisinin gözəlliyini, zənginliyini bütün dünyaya bəyan edir. Türk dünyasının birliyinin, əzəmətinin rəmzi, qürur mənbəyi olan saz nə yaxşı ki, bugün də bizimlədir və nə yaxşı ki, İtibarlı ellerdedir.